Salam aleyküm. Hər vaxtınız xeyir olsun. Qardaş, deməli bu aparat Türkiyənin brend aparatıdır. Keyfiyyət nişanı zadı üstündə. Güya ki. Bunun aldım mən. Üstündə 3 kilovatlıq bax volt motoru ilə. Bax bu motor. Bunu yandırdım. Ondan sonra getdim 5 kilovatlıq bu motoru aldım. Qoydum remenlə onu yandırdım. Bu Türkiyənin o zavod işçilərinə nə demək istəyərdim? Demək istəyərdim ki, bu belə suarda bir Sərxan adlı bir qardaş var. Onu aparalar, onunla məsləhət alarlar. Hə, o mənə dedi ki, Zülfüqar, o remenlə işləməyək. Onun bir dənə işləmə qaydası odur ki, oradan remeni ləğv elə. Bu şəkildə yığdı. Bu şəkildə. İnan ki, 2 dəfə artıq yemüyüdür. 2 dəfə artıq yemüyüdür. Proyekt onundur. Yəni plan, proyekt o kişinindir. O kişiyə halaldır valla. O kişiyə halaldır. O kişinin qiymətini bilmək lazımdır. Gəlib düşübdür Azərbaycana. Hamıya da əl atır, kömək eləyir. Hamımız çoxuq, o təkdir. Allah kimin adıdır. Zavod 2 dənə motor yandırdım. Apardım, sarıtdırdım İsrail. Gətirdim futulku ilə. Dedi bu sistemi olayaqsa yanmayaq. Bu sistem akaza, bunun zavod nətər fikirləşmir ki, bunu ora qoymur. Yalanlar remeni qoyublar. Bura 2 dənə motor yandırdım. Elə 2 dənə motorun da qiymətinə bir yaxşı aparat eləyir. Bax, yəni Türkiyənin zavod malıdır. Güya ki, keyfiyyət nişanı üstündə. Hamba Sərxan Ustanın qardaşın o belə suarı balası düzəltdiyi iş bundan 10 dəfə keyfiyyətli. Mən bilmədim vaxtında elə onu almışam ondan birini. Almışam, ot üçün almışam. Prosta bu düşdü, aldım, elə bildim bu yaxşı bir şeydir. Yaxşı olmaq üçün də gənə o düzəltdi. O olmasaydı Allaha and olsun elə bunu aparıb metalloma verməkdən başqa yaram. Çünki motoru qoysan motor dözmür. Motoru qoysan motor dözmür. Hə, Allah onun köməyi olsun qardaşlar. İş görəndə sənətkara gördürmək. Bax bu proyekt onundur. Özü bunu düzdü qoşdu. Bax elə üyüdür, Allaha and olsun elə üyüdür. Hə, bax bu saatlarımda lap işə də salım onu. İşə də salım. Hə, qoy 5 dəqiqə keçək. İşə də salıb baxılsın ki, bu işə də düşəndə nə tər düşür. Bax qardaş. Elə bir aborot götürür ki, hələ tam hazır deyil. Bir iki şeyləri var. Bir iki şeyləri var, çatmır. Təkəm. Gör neçəmin aborotunu. Bir dənə drajeniya yox, bir şey yox. Halaldır kişiyə. Halaldır kişiyə. O onun proyektidir. Motordan, yanmaqdan, zaddan canım qurtardı. Allah hamının köməyi olsun, o qardaşın Allah köməyi olsun ki, bütün cəmaatı bax belə başa salır, yoxsa zavod malı işləmir.